Özümüzle bağlı, bize doğumu olan insanlarla bağlı bir haberimiz, sujetimiz olacak. Kanalis Respublika yayınına çıkıp, bilirsiniz. Bizim doğma kanalımız. Bizim doğma kanalımız, yani bizim için xüsusi yeri olan, şahsen mənim ötürü xüsusi bir yerde olan. Çünkü bilirsiniz, bölgelerde insanların televizyada çalışma sevdası olsa da bu o kadar el çatan değil. Bölge kanalları vasitesiyle ne kadar gençlerimiz öz sözünü deyebilir ki, onların içerisinden bir de mənim de doğma ailemdir Kanalis. Ve onlar da Respublika. Bəli, təbrik edirik burada, orada çalışan hər kəsi, əziyyət çəkən hər kəsi bugündən artıq öz yeni verilişləri ilə tamaşaçıların qonağı olacaq. Sujetimiz var, izləyək. Kanal S bu ad çoxlarına tanışdı. Şimal-Qərb bölgəsindən bütün Azərbaycana səs salan televiziya yenidən daha böyük auditoriya üçün yayıma başladı. Kanal S 28 yanvar tarixindən test yayımına başlayıb. Fevralın 14-dündən isə Ümumi Respublika yayımına start verir. Kanal S artıq bütün dünya izləyə biləcək. Şəkildə 2008-ci ildə fəaliyyətə başlayan televiziya, media sahəsində öz uğurları ilə adından söz etdirməyə bacarıb. Bu müddət ərzində maddi texniki bazasını gücləndirməklə məşğul olan kanal artıq bütün standartlara cavab verən yayım həyata keçirmək gücündədir. Bu bizim üçün düzdür, biraz çətin olsa da, ama başardıq. İndi HD yayım üçün yeni avadanlıqlar, belə deyim də, demək olar ki, televiziya yenidən sıfırdan quruldu. Bütün köhnə texnikalar söküldü və yeni texnikalarla təchiz olundu. Yəni bölgə, şəkil olmasına baxmayaraq bugün paytaxtda yerləşən kanallardan heç də geri qalmır. Fəaliyyətə başladığı ilk gündən Kanalis'in bir çox layihələri Azərbaycan telemekanında öz fərqliliyi, möhtəşəmliyi ilə seçilib. Həmidə Ömərova, Roza Zərgərli, Lalə Əlmuxtarova kimi aparıcılar da bir-birindən maraqlı verilişləri ilə tamaşaçılar qarşısına çıxacaq. 14 fevral Kanal S televiziyası üçün bir tarixi gündür və verilişlərimiz yavaş-yavaş işıq üzü görməyə başlayır. Bir sıra verilişlərimiz var, yaradıcılıq şöbəsində olan yeməli verilişi var ki, hər gün demək olar, həftənin 5 günü yayımda olacaq. Həkimcanlı verilişi var ki, gündə 2 saat yayımlanacaq, maarifləndirici bir proqramdır. Ondan sonra onun yolu var, insanların taleyini, həyatını əks etdirən bir proqramımız var. Var bizim verilişlər arasında turizm əyləncəli bir layihədir. Həmçinin Kanal S-dən bölgələrdə baş verən ən son və doğru xəbərləri də operativ şəkildə öyrənə biləcəksiniz. Kanal S-in xəbərlər xidməti sizə bölgələrdə baş verən ən son hadisələri çatdıracaq. Kanal S-in xəbərlər xidməti olaraq məqsədimiz bölgələrdə baş verən ən son hadisələri, yenilikləri tamaşaçıya çatdırmaqdır. Eyni zamanda bölgələrimizin turizmi, infrastrukturu, adət-ənənələrini təbliğ etməkdir. Ümumi Respublika yayımına çıxan ilk bölgə kanalı Kanal S sizdə ehtiyacınızı əsas götürərək hər gün evlərinizin qonağıdır.